Selam Aziz Hanımlar. Bugün tort eleyeceğim. Malina tortu ve istedim bunu sizinle bölüşmek. Demeli ne edirik? 2 yumurtanı kabımıza əlavə edirik. Üzerine 1 stəkan şeker tutur. Mikserle ağarana kadar karıştırır. Ağardığına görə 1 stəkan süd əlavə edirik və yenidən çox az mikserlə qarışdırırıq. Yarım stəkan duru yağ əlavə edirik. Yenidən çox az qarışdırırıq. Bunu əlavə edirik. Bunu elə əlavə etməlisiniz ki, öz istəyinizə görədir. Əgər çox belə yumşaq istəyirsə, onu az əlavə edin. Bu dəfə isə bununla qarışdırırıq. Bu bildiyimiz malinadır. Malina xoşməzə olduğuna görə şəkər tozu üzərinə əlavə edirəm. Və bir paçka yağımızın üzərinə skuşonumuzu əlavə edirik. Bu bizim tortumuzun üzərinə olan kremimiz üçündür. Birinci testamızın üzərinə kremimizi çəkdik. Gördüyünüz kimi üzərinə malinamı əlavə etdim və bunun üzərinə yenidən krem çəkirik. Testamızın birincisi hazır. İkinci testamızı da kremini çəkdik və üzərinə malinalarımızı əlavə etdik. Beləliklə malina tortumuzu gördüyünüz kimi hazır elədik. Üzərinə fındıq təməcikləri əlavə etdik.